אנחנו רוצים שארגון הבינלאומי צריך לתת תגובה, ואנחנו מחכים את התגובה. Avrupa Məhkəməsində artıq işlər başlanılıb. Bu bilgini də vermək istəyirəm ki, artıq Avrupa Məhkəməsində vətəndaşların müraciət əsasında bu işlər başlanılıb və Avrupa Məhkəməsi qərar verəcək ki, kim haqlıdır, kim haqsızdır. Onu da görəcəksiniz. Anaxnu paninu kvarı, enaxı malidok, anaxnu paninu kvarı mişpat aeropeyi və kvar arba anaşim panu mişpat aeropeyi matragediya maşıqara. אנחנו לא רוצים לדבר, שעם, העולם עצמו, עולם הבינלאומי, לדבר במקומנו. Siz dediniz haklılık. Azerbaycan tarafının fikri sizin için subjektif olabilir. Ama bütün mü beynalxalq teşkilatların fikri subjektifdir. BMT'nin 4 qatnaməsi var. BMT'nin 4 qatnaməsi Təhlükəsizlik Şurası ilə Təhlükəsizlik Şurasının bugünə qədər biri yerinə yetirilməyib. Avropa Şurasının qətnaməsi var, 14-16 saylı bugünə qədər yerinə yetirilmir. Avropa Parlamentinin qətnaməsi var, bugünə qədər yerinə yetirilmir. Bütün bunlar da hamımı haqsızdır sizcə bu məsələdə? Əgər biz haqsız olsaydıq, onlar bu məsələdə bizim yanımızda olmazdılar. את אומרת שאנחנו לא צודקים, ואת אומרת שאתם צודקים, אבל לא יכול להיות במצב שלנו שאנחנו אזרים סובייקטיביים. אבל איך זה יכול להיות שבמצב שהעולם הבינלאומי, האום, המשפט האירופאי, התשתיות האירופאיות, כולם מדברים על זה, כולם אומרים שארמניה צריכה לצאת מטריטוריה של אזרבייג'אן. אם אתם לא מבינים את זה, זה בעיה שלכם, אבל אני חושבת שהעולם הזה תבין את זה. Artık bitirdik. Mən sözümü bitirərək yanaşmanızdan. Mən düşünürdüm ki, siz o görüntüləri gördüyünüz zaman və bugünkü bu filmi gördüyünüz zaman əgər bir insani duyğuları olan hər bir insan ən azı üzüntüsünü bildirər. Üzr istəməsə belə üzüntüsünü bildirər. Mən sizin bu qədər körpə uşaqların qətlə yetirilməsinə, bu qədər orada körpə uşaqların filmdə də görəcəksiniz, əziyyətlə qətlə yetirilməsinə, heç bir üzüntü duymamanıza, bir insan kimi ən azı üzüntü duymamanıza, üstəlik belə reaksiya göstərməniz, bu elə sizin çox təəssüf ki, mən görürəm ki, siz elə bunu edənlərlə belə bir mövqədə çıxış edirsiniz. Mən buna çox üzüldüm. Amma indi görərsiniz nələr edildiyini. Ani məod mənə çələs çəkara, maşəkara, aval, ani... היא לא יכולה להבין מצב שאם אתם מסתכלים על התמונות, אני לא מדברת על משהו אחר, תסתכלו על התמונות. יש אנושיות, יש מצב שאנחנו בכל מקרה לא ארמנים ולא אזרים, אנחנו אנשים קודם כל. אם אתם מסתכלים על התמונות, מסתכלים על הילדים שהרגו להם את הראש, שפתחו את הסקלפים. תעזוב, תן לנו לסגור. אתם לא תבינו את זה. Mən hər kəsə xayiş edirəm, mən çox xayiş edirəm, siz öz tərbiyənizi qoruyun. Mən çox xayiş edirəm, biz öz mədəniyyətimizi qoruyaq. Onlar öz mədəniyyətlərini Xocalıda göstəriblər. Amma biz öz mədəniyyətimizi qoruyaq və onlar bu filmə baxarlar, bəlkə içlərinə bir məsələ qoydular. Sağ olun.